Xanlar cənablar, mən neçə yerdə olaylar yazıram, əsərlər yazıram, şeirlər yazıram. Bunun şahidləri var. Bunun Anayas xanımın xəbəri var, Anayas sevmin, yəni Anayas belə sevmin. Mənə heç yerdə imkan vermirlər şeylərimi deyim. İndi mən bunu deyirəm, özüm üçün elədim. Yəni kim istəyir qulaq assın, kim istəyir qulaq asmasın. Maraq barəsində də belə deyim. Öz şeylərini öz əsərlərini müxtəlif illərdə yazmışam. Məsələn, bu 2008-ci ildə yazdığım əsərlərdən bir ikisini deyəcəm. Rəbbim yaradıb bizləri tam Allah yerinə qoymağa dizləri. Oxuyun şirin kəlmələri, Allahdan başqa Allah yoxdur. Samirin gözləmişə şey çoxdur. Kör olsun o gözlər, kafirlərin yolunu gözlər. Asılan şərbəktan qaldırır hər yerdə tufan. Yaradan yarattı, kimisi şeytana əl uzattı. Deməli o adam battı. Yükümüz bir dəvədir. Vətən də bir dənədir. Kərvanımız ayrı gedir. Vətən yoxsa baş üstə bir gələdir. Vətəndir namusumuz, qeyrətimiz, torpaqdır hörmətimiz, sərvətimiz. Var hərənin bir dövranı, vətənin hamıdır ünvanı. Böyle bir eserlerdi, yazmışam, nesillerdi, okuyam. Çoktan yazıyorum bunları mesela böyle bir mesela eser yazmışam ki, bu dini ayetlere çok fikir veririm ben, din hakkında yazıyorum. Var olsun yaradan Allah, nehret o şeytana verir artık tamah. Bu dünya yaranan günden, kardeş olup hayır şerle. Salı şöyle yaşa, ömrü boşlukla vurma başa. Her işte düşünmek lazım. Benim Allah'ın siparişidir alın yazın. Hakkı bu tahtalasalar eğer, melekler terzi çeker. Kim ne eker, onu da biçer. Bunu da yazmışım. Bunlar hamısı olaylardır. Bunlar şeylerdir. Bunları ben yazıyorum. Eğrine eğri düz düz yazıyorum. Mesela böyle bir eserim de var. Düşünce. Biri aldı, biri sattı. Biri de yığıp kabirde yattı. Biri uduzdu, biri uttu. Bir de köhne koktu. Deliye bayram her gün. Olmasa da toy düğün. Olmasa da toy düğün. Kim ki hayatı terk etti, Allah da ona kömek etti. Çünkü o Allah yolunu gitti. Bu kadar. Sağ olun.